2009-cu ildən fəaliyyətə başlayan bioloji təbabət Azərbaycanda, həmçinin postsovet məkanında bioloji təbabətlə məşğul olan yeganə klinikadır. Klinika bioloji təbabətin ən yeni və effektiv üsullarını özündə birləşdirir. Öz-özünü tənzimləmə orqanizmdə daim baş verən bioloji proseslərin tarazlıqda olması deməkdir. Uzun zaman təhsildən çoxsaylı səbəblər nəticəsində isə bu tarazlıq pozulur və fərdi xüsusiyyətlərdən asılı olaraq insanlarda müxtəlif ağır xroniki xəstəliklər yaranır. Bioloji təbabət xüsusilə xroniki xəstəlikləri çox uğurla müalicə edir. Hormonal pozğunluqlar, psoriaz, artroz, qırmızı qurd eşənəyi, trofiki və diabetik xoralar, başlanmış qanqrena kimi xəstəliklər artıq bioloji təbabət üsulları sayəsində müalicəsi mümkün olan xəstəliklər sayılır. Bioloji təbabət klinikası bioloji təbabətin yeni və effektiv metodlarını özündə cəmləşdirir. Biotənzimləyici terapiya insan orqanizminin xəstəliklərin aysbergə bənzər görünən hissəsindən əlavə, görünməyən hissəsini əritmək qüvvətinə qadirdir. Özünü tənzimləmək nədir? Bu, insan orqanizmində olan bütün fizioloji funksiyaların daimi regulyasiyasıdır və daxili mühitin daimi sabit saxlanmasıdır. Çox saylı və uzun müddətli təsirlər səbəbindən bu tarazlıq, bu sabitlik pozulur və nəticədə xroniki xəstəliklər inkişaf edir. Və bu xroniki xəstəliklər bioloji təbabətlə effektli müalicə olunur. Biotənzimləyici terapiyanın metodları insan orqanizminin özünün tənzimləməsinin bərpası istiqamətindədir. Bioloji təbabət nöqteyi nəzərdən insan orqanizmi özünün tənzimləmə qabiliyyətinə malik olan vahid bir biosistemdir. Burada orqanizmin fərdi xüsusiyyətləri əsas götürülür. Buna görə də bioloji təbabət xəstəliyi yox, xəstəni müalicə edir. Bioloji təbabətdə istifadə olunan dərman preparatların əlavə yan təsiri olmur. Ona görə ki, bu preparatların dozaları orqanizmin bioloji reaksiyalarını regulyasiya edən bioaktiv maddələrin dozalarına uyğunlaşdırılmışdır. Bioloji təbabət fərqli düşünür. Fərqli düşünən fərqli hərəkət edir. Müasir dövrdə qeyri-düzgün qidalanma, həddən artıq stres faktoru, zərərli vərdişlər, hipodinamiya insan orqanizmasında metabolik sindrom adı altında birləşən bir çox xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Bu xəstəliklər hansılardır? Piylənmə, 2-ci tip şəkərli diabet, arterial hipertenziya, ürəyin işemik xəstəlikləri. Və bu xəstəliklər hər biri də öz növbəsində çox ağır fəsadlara səbəb olur. Məsələn, şəkərli diabet xəstələrində ən çox aşağı ətraflarda trofiki xoralar əmələ gəlir və bu xoraların da sağalması çox çətin olduğuna görə son nəticədə qanqrenaya ətrafların amputasiyasına səbəb olur. Böyrəklərin funksiyası pozulur və xəstələr böyrək çatmamazlığından hemodializ şöbələrinə müraciət etməli olurlar. Göz dibində tor qişanın qidalanması pozulur, bu da son nəticədə çorluğa gətirib çıxarır. Həmçinin ürək-damar sistemi xəstəliklərindən infarkt, insult və başqa ağırlaşmalar rast gəlinir. Məhz bioloji tənzimləyici preparatların köməkliyi ilə bu xəstəliklərin vaxtında müalicə etdikdə həm fəsadların qarşısı alınır, həm də xəstələr öz sağlam həyat tərzinə davam edə bilirlər. Çünki bu ağırlaşmaların hər birinin əsas səbəbi mikrosirkulyasiyanın pozulmasıdır. Bioloji tənzimləyici preparatların köməkliyi ilə mikrosirkulyasiyada olan bu pozğunluqlar aradan qalxdığına görə həm trofiki xoraların sağalması, həm infarktın, insultun vaxtında profilaktikası mümkündür. Nəinki mümkün, hətta şəkərli diabet xəstələrində heç bir şəkər salıcı preparatlardan istifadə etmədən belə bioloji tənzimləyici preparatların köməkliyi ilə qanda şəkərin səviyyəsini də normal saxlamaq mümkündür. Və bir üstünlüyü də ondan ibarətdir ki, bu müalicə təkcə müalicə dövründə deyil, həm də müalicə qurtardıqdan sonra da xəstələrin öz sağlam həyat tərzini yaşamasına imkan verir. Mən neçə vaxtı şəkərli diabet xəstəliyindən əziyyət çəkirəm. Mən şəkərim çox yüksəlmişdi, ayaqlarımda problem əmələ gəlmişdi.
Ayaqlarım başladı qızarmağa, qaralmağa, kəskin ağrılar var idi. Mən bir neçə yerdə müalicə götürdüm, mənə heç bir xeyri olmadı. Gəldim Bioloji Təbabət Klinikasına, burada həkim Natavan xanımı mənə məsləhət gördülər. Gəldim onun yanına, dizdən aşağı o qaralmış, qızarmış yer, şişkin olan yerlərə başladı iğnə vurmağa. Gün-gündən gördüm ki, ayaqlarımda məsələn yeriyə bilirəm yavaş-yavaş. Ondan sonra şiş azalır. Şükür Allaha ki, indi normal məsələn həyat tərzindəyəm, məsələn gəzirəm, bir yaxdan gəzə bilmirdim. Ayağımı yerə qoyanda elə bilirdim ki, ayağım yanır. Bu prosedur transkranial, transvertebral mikropolarizasiya adlanır. Bu üsul son 10 il ərzində Avropanın və Amerikanın elmi tədqiqat institutlarında çox geniş yayılmış fizioterapiya üsullarından biridir. Mərkəzi sinir sisteminə və baş beyninə, onurğa beyninin pozulmuş funksiyalarının bərpa olması üçün çox geniş istifadə olunur. Bu üsul tam ağrısız aparılır. Yəni ki, burada bu metodda 1 milliamper daimi cərəyan vasitəsi ilə beyində olan hüceyrələrə təsir etməklə biz beyində olan hər hansı bir pozulmuş funksiyaları bərpa edirik. Və bu üsulda uşaq tam ağrısız prosedur olduğuna görə uşaq heç bir narahatçılıq hiss etmir. Verdiyimiz bu daimi cərəyan o qədər xırda ölçülüdür ki, kiçik ölçülün 1 milliamper dediyimiz kimi, ona görə də bunu ancaq beyin hüceyrələri hiss edir. Uşaq bu cərəyanı tamamilə hiss etmir. Bu metod vasitəsilə biz 75% effekt əldə edirik. Yəni ki, 3 xəstədən ikisində tam yaxşılaşma mümkündür. Biz logopedik, sonra deməli psixoloji və digər prosedurların müalicə effektivliyini biraz da artırmış oluruq bu üsul vasitəsilə. Bu prosedur ən çox geniş yayılıb hal-hazırda aktual bir problem olan autizm xəstəliyidir ki, bu xəstəliklə çox geniş tətbiq olunur. Bu xəstəlikdə bilirik ki, uşaqlarda hiperaktivlik sindromu olur, diqqət yayğınlığı olur, nitqdə ləngimə olur. Deməli, bu xəstəliklərdə çox effektivdir. Nitq ləngiməsi bəzən 3 yaşına qədər nitq formalaşmış olur. 3 yaşından böyük uşaqlar artıq əgər danışmırsa, onların nitqində müəyyən qüsurlar varsa, bu üsul vasitəsilə bu qüsurlar çox asanlıqla aradan götürülür. Nitqin müxtəlif pozuntularıdır, müxtəlif tipli pozulmalarıdır, çox effektivdir. Bununla belə digər beyin hipoksiyası keçirmiş uşaqlarda, beynin travması keçirmiş uşaqlarda travmadan sonraki bərpa mərhələlərində çox geniş tətbiq olunur. Bundan başqa uşaq serebral iflicilərində geniş istifadə olunur. Belə ki, uşaq serebral iflicilərində bu uşaqlarda ən çox qıc olmalar da müşahidə olunur ki, bu hətta bu prosedurun vasitəsilə o qıc olmalar da oyanmış ocaqlarda sakitləşir. Bundan başqa çox aktual problemlərdən biri olan enuriz problemidir ki, bu enurizlərdə də geniş tətbiq olunur. Enurizlər hansı ki, iltihabi xarakterli yox, anadan gəlmə, travmatik xarakterli enurizlərdə daha çox, yəni sinir mənşəli olan enurizlərdə daha geniş tətbiq olunur, daha effektiv müalicə üsuludur. İldir ki, pasiyent bel ağrısından şikayət edir, bir neçə yerlərdə müalicə almışdır. Bizə müraciət edəndə xəstədə aşağı ətraflarda hərəkət çətinliklə idi, pilləkənləri yaxşı çıxa bilmirdi. Xəstəni biz müayinə elədik, bel osteoxondrozu. MRT müayinəsində yəni məlum oldu ki, xəstədə L4, L5, S1 nahiyəsində 5-7 milli yırtıq mövcuddur. Yəni biz ona fizioterapevtik həm müalicələr təyin elədik, həm də nevral terapiya, yəni burada əsasən yəni, biopunkturada istifadə elədik. Artıq 18 prosedur almışdı, xəstə pilləkənlər rahatlıqla çıxa bilir və hərəkəti xeyli yaxşılaşmışdır. Mən Əsgərov Qabil bir neçə illər ki, bel ağrısından əziyyət çəkirdim. Ayaq üstə dura bilmirdim, yeriyə bilmirdim. Yəni, çox əziyyətlər çəkmişəm bel ağrısından sonra. Və mən ondan sonra Bioloji Təbabət Klinikasına müraciət elədim. Ondan sonra mən öz sağlamlığımı burada qovuşdum. İndi vəziyyətim əladır, rahat yeriyirəm, gəzirəm, biləkənləri rahat çıxıram. Yəni, demək olar ki, 18 prosedur keçmişəm, çox əladır. Təşəkkür edirəm həkimlərə, var olsun, sağ olsunlar.
Fizioterapiya müxtəlif fiziki amillərin, işığın, səsin, suyun təsiri ilə aparılan müalicə metodudur. Bunun sayəsində orqanizmin itirilmiş funksiyaları bərpa olunur, həyat keyfiyyəti yaxşılaşdırılır. Müasir tibbdə müxtəlif sahələrdə tətbiq olunub, belə ki, pediatriya, travmatologiya, ortopediya, terapiya, ginekologiya və s. sahələrdə müvəffəqiyyətlə tətbiq olunur. Fizioterapiya və reabilitasiya nəticəsində iki əsas problem, ağrı və hərəkət məhdudluğu aradan götürülür. Bunun da sayəsində istərsə orqanizmin özü ilə bağlı olan problemlər, istərsə də qazanılmış travma, cərrahiyyə, əməliyyat nəticəsində yaranan hərəkət məhdudluğu aradan qaldırılır. Fizioterapiyada ilkin olaraq pasiyentin şikayətləri nəzərə alınır. Sorğu, müayinə və aparılmış müayinələrin nəticələrinə əsasən müalicə proqramı tərtib olunur və müvafiq tibbi avadanlıqlarla müalicəyə başlanılır. Çox zaman xəstələrdə belə suallar yaranır ki, hansı yaşlardan fizioterapiya tətbiq oluna bilər, əks göstərişləri varmı, hansı xəstəliklərdə istifadə olunur, müddəti nə qədərdir. Qısaca olaraq onu deyim ki, istənilən yaşda, yəni yeni doğulandan qocalana qədər bütün yaş dövrlərində fizioterapiya tətbiq oluna bilər. Əks göstərişləri isə yalnız onkoloji xəstəliklər, hamilələr və əgər ağır ürək əməliyyatı keçiribsə, ürəkdə pacemaker deyilən aparat qoyulubsa, bu xəstələrdə mütləq əks göstərişdir. Yəni, onlara heç bir zaman fizioterapiya aparılmır. Bizə müraciət olunan xəstəliklər onurğa osteoxondrozu, yırtıqlar, protruziyalar, onurğa əməliyyatlarından, fəqərə arası disk yırtıqlarından əməliyyatından sonra olan ağırlaşmalar, əzələ zəifliyi, olan ağrılar, diz artrozu, qan artrozlar, buz çanaq oynağının artrozları, koksartrozlar, onurğanın normal əyriliklərindən kənara çıxmaları, yəni skaliozlar, kifozlar, daban mahmızı, şpora deyilən xəstəlik, bundan sonra iflicli xəstəlik, üst sinirinin nevriti, uşaq serebral iflicləri, miopatiyalar və s. bir sıra xəstəliklər müalicə olunur. Sumqayıt Bioloji Təbiət Klinikasının fizioterapiya şöbəsi Avropa istehsalı olan ən müasir tibbi avadanlıqlarla təchiz olunmuşdur. Biz elektroterapiya müalicəsində ondan istifadə edirik. Limfadrenaj aparatı adından da göründüyü kimi limfa sisteminə təsir göstərir. Xüsusi manjetlərin köməyi ilə limfa durğunluğu aradan götürülür. Orqanizmdə olan artıq maye, toksinlər bədəndən çıxarılır. Şişkinlik, ödem, ağrı aradan götürülür. Hətta ilk prosedurlardan sonra xəstələr vəziyyətlərinin yaxşılaşdığını, ağrıların, ödəmin getdiyini, dərinin hamarlaşdığını hiss edirlər. Bununla da yanaşı selülitdə müsbət nəticə verir. Digər bir aparatımız kombayn aparatıdır, Chattanooga Intellect deyilən bir aparatdır. Bunun vasitəsilə 3 prosedur eyni zamanda yerinə yetirə bilir. Elektroforez, ultrason və vakumoterapiya. Vakumoterapiyası da orqanizmdə olan ödəmi, şişkinliyi, ağrını, spazmı götürməyə kömək edir. Bundan başqa şöbəmizdə maqnitoterapiya, lazeroterapiya da aparılır. Bundan başqa şöbəmizdə akupunktura, homosiniatriya, biopunktura prosedurlar da aparılır. Akupunktura bioloji aktiv nöqtələrə iynə batırma metodudur. Homosiniatriya isə həmən nöqtələrə bioloji biotənzimləyici preparatların yeridilməsidir. Ən sonda mən uzay terapiyası deyilən bir metoddan danışmaq istəyirəm. Hansı ki, bu Avropa ölkələrində son illərdə uşaq serebral iflicənin müalicəsində çox müvəffəqiyyətlə tətbiq olunur. Bu müalicə metodunda orqanizmdə olan böyük oynaqlara təzyiq verməklə prosedurlar aparılır və yer cazibəsi olmadan normal halda eləyə bilmədiyi hərəkətləri xəstə uşaqlar edə bilirlər. Və bunun üstünlükləri nədən ibarətdir? Pasiv olan hərəkətlərə kənardan tarazlığın köməyi ilə dəstək verilir. Uşağın özünə güvəni, özünə inamı artır. Ayaq üstə durmasında, görünüşündə, müvazinətin saxlamasında olan çətinlikləri aradan qalxır. Beyin mərkəzi siqnallar ötürərək mərkəzi sinir sisteminin yenidən oyanmasına kömək edir. Patoloji reflekslər aradan götürülür. Və burada bizim gördüyümüz iş ilk öncə ondan ibarətdir ki, bu əmələ gələn patoloji refleksləri aradan qaldıraq. İkinci mərhələdə alınan hərəkətlərdə, əgər hansındasa bir problem varsa, həmən əzələ qrupu üzərində çalışmaq və üçüncü mərhələdə isə xəstənin özünə inamından, özgüvənindən istifadə edərək və alınan artıq dayanıqlıqdan, hərəkətlərdən istifadə edərək uşağın inşa sxeminə uyğun olaraq həmin ardıcılıqda hərəkətləri almaq, yəni öncə oturma, iməkləmə və yerimə.
2009-cu ildən fəaliyyətə başlayan bioloji təbabət Azərbaycanda, həmçinin postsovet məkanında bioloji təbabətlə məşğul olan yeganə klinikadır. Klinika bioloji təbabətin ən yeni və effektiv üsullarını özündə birləşdirir. Öz-özünü tənzimləmə orqanizmdə daim baş verən bioloji proseslərin tarazlıqda olması deməkdir. Uzun zaman təhsildən çoxsaylı səbəblər nəticəsində isə bu tarazlıq pozulur və fərdi xüsusiyyətlərdən asılı olaraq insanlarda müxtəlif ağır xroniki xəstəliklər yaranır. Bioloji təbabət xüsusilə xroniki xəstəlikləri çox uğurla müalicə edir. Hormonal pozğunluqlar, psoriaz, artroz, qırmızı qurd eşənəyi, trofiki və diabetik xoralar, başlanmış qanqrena kimi xəstəliklər artıq bioloji təbabət üsulları sayəsində müalicəsi mümkün olan xəstəliklər sayılır. Uşaq bizdə uşaq serebral iflici ilə müalicə alan bir pasientimizdir. Artıq neçənci kursdur bizdə müalicələr alır. Yəni bu bütün müalicələrdən sonra artıq bir qədər irəliləyişləri var. Bizə gələndə belini saxlamasında, addımlamasında məhdudiyyətləri vardı, hərəkət məhdudiyyətləri vardı. Artıq bir neçə seans terapiyamızdan sonra, reabilitasiya müalicələrimizdən sonra artıq addımlamasında, belini tutmasında irəliləyişlərimiz var. Həm də belə uşaqların müalicəsi, bir də onu qeyd edim ki, çox uzun çəkdiyi üçün ailələrdən də, həkimlərdən də, tibb personalından hər kəsdən səbirli olmaq tələb olunur. Yəni, nə qədər biz tələssək də bu xəstəliyin müddəti var ki, ən azından bu xəstələr 3 il, 4 il, 5 il, yəni bizim buna proqnoz verməyimizdən asılı olmayaraq, yəni bu xəstəliklərin müalicəsi uzun müddət çəkir. Sahəli mikroskopiya üsulu ilə canlı qan analizi 21-ci əsrin ən müasir müayinə metodlarından olub, yalnız bioloji təbabət klinikasında aparılmaqdadır. Hər bir damla qan da özündə orqanizmin mühiti, eyni zamanda orqan və sistemlərin, hüceyrə və toxumaların haqqında informasiya daşıyır. Qaranlıq sahəli mikroskopiya üsulu ilə aparılan canlı qan analizi metodu ilə biz orqanizmdə gedən patoloji prosesləri hüceyrə səviyyəsində və vaxtında aşkarlaya, eyni zamanda doğru müayinə taktikası aparmaqla pasientlərimizə yardım edə bilirik. Məhz ən son müayinə metodu olduğu üçün bu müayinə zamanı heç bir stabilizatorlardan istifadə olunmur. Pasient birbaşa öz müayinəsində iştirak edə bilir və müayinədən qısa müddət sonra nəticə pasientin əlində olur. Bioloji tənzimləyici terapiya tibbin bütün sahələrində olduğu kimi pediatriya da öz üstün cəhətləri ilə seçilir. Ümumiyyətlə, biz pediatrların üzərinə daha böyük məsuliyyət düşürür, mən deyərdim. Pediatriyada, əgər burada söhbət uşaq orqanizminə söhbət gedirsə, uşaqlara tətbiq olunan müalicə prinsipləri, müdaxilə həm səmərəli, həm də zərər vermədən olmalıdır. Bütün bu dediklərimin hamısı bioloji tənzimləyici terapiyada özünü doğruldur. Biz pediatrların gündəlik praktikamızda ən çox rast gəldiyimiz selili qişaq sistemli xəstəliklərindən, dəri xəstəlikləri, allergi xəstəliklər, mədə-bağırsaq traktının pozğunluqları, bağırsaq mikroflora pozğunluqları, öz çıxarıcı yolların xəstəlikləri kimi xəstəliklər daha çox rast gəlir ki, bunlar da akademik təbabətdə müalicəsi çətin tabi olan, bəzən də müalicəyə tabi olmayan xəstəliklərdir ki, bütün bu dediklərimiz bioloji tənzimləyici terapiya vasitəsilə çox uğurla həyata keçirilir.
Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Assosiasiyasının üzvü EULAR TT sertifikatına malik, invaziv ağrı mütəxəssisi Zülfüqar Yusufovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin, ağrısız həyat seçin. Xroniki ağrılar gündəlik həyatımızın keyfiyyətini aşağı salan problemlərdəndir. Bu xroniki ağrılar sırasında bel ağrıları xüsusi yerlərdən birini tutur. Yəqin ki, tamaşaçılar razılaşar ki, elə bir insan yoxdur ki, həyatının müxtəlif dövrlərində beli ağrımasın. Bel ağrısı gündəlik həyat keyfiyyətimizi kəskin salmaqla yanaşı, bizim iş görmə qabiliyyətimizi də sıfıra indirir. Və bu baxımdan da bu tipli ağrılar təkcə tibbi yox, həm də sosial problemlər sayılır. Dünyada hesablamalar göstərir ki, ildə milyonlarla xərç məhz xroniki bel ağrılarından itirilir, sərf olunur. Və bu bel ağrıları gündəlik həyatımızda nələrlə daha çox daxil olur? Bəzən görürük ki, biz gündəlik həyatda məsələn ağır işlərin görülməsi, uzun müddət küləkdə olma, yatağın uyğun şəkildə olmaması, müxtəlif hesablanmamış hərəkətlər və s. bu ağrıların intensivliyinin daha da tez-tez olmasına gətirib çıxardır. Ancaq bütün bunlar, tək bunlarla bitmir bel ağrılar. Bel ağrıları ümumiyyətlə mürəkkəb patologiyadır, mürəkkəb bir sindromdur və 100-dən çox xəstəlik bu ağrılara səbəb ola bilir. Bu baxımdan da bel ağrıların adətən biz müalicəyə başlamazdan əvvəl düzgün diaqnozun qoyulması olduqca vacibdir. Və xüsusən də bel ağrısından əziyyət çəkən insanlarda müayinədə səbəb həm edəcəyimiz işləri müalicəni müəyyənləşdirməkdən ibarətdirsə də bir məsələ də ondan ibarətdir ki, bel ağrılarına səbəb olacaq çox təhlükəli xəstəliklər vardır. Bunların araşdırılması və aydınlaşdırılması lazımdır. Xarici ədəbiyyatda bunlara red flag deyirlər, qırmızı bayraqlar olaraq adlandırılır. Məsələn, bir sıra onkoloji problemlər, metastazlar bel ağrılarına səbəb ola bilər, bir sıra hematoloji problemlər bel ağrılarına səbəb ola bilər, bir sıra infeksiyon problemlər səbəb ola bilər və bunların nəzərdən qaçırılması sabah üçün həyati təhlükəli problemlər ortaya çıxarda bilər. O baxımdan birinci olaraq bu təhlükəli məsələlər aydınlaşdırılır. Bunlar ortada yoxsa digər revmatik problemlər və s. bunlar aydınlaşdırılır. Bundan sonra artıq bel ağrılarının, həqiqi xroniki bel ağrılarının aydınlaşdırılması və müalicə və diaqnostika planlarının davam edilməsi mərhələsi başlayır. Bel ağrıları ümumiyyətlə patofizioloji mexanizminə görə əsasən 4 cür olur. Burada gördüyümüz kimi biz bel ağrısından əziyyət çəkən bir insanın duruşunu görürük. Burada ayağa yayılan bu ağrıları görürük. Burada ayrıca görürük ki, bir radikulyar simptomatika ilə müşahidə olunan bir bel ağrısını görürük. Və burada qeyd olunduğu kimi bel ağrıları patofizioloji olaraq 4 yerə bölünür. Bunlar mexaniki kompresiyon, disfiksasiyon, iltihabi və disemik olur. Biz gündəlik həyatımızda daha çox rast gəldiyimiz ağrılar əlbəttə ilk üç qrupa aiddir. Mexaniki ağrılar, insanlar burada nələri hiss edirlər? Ayaq üstə çox duranda bunlarda ağrı olur, uzun müddət oturanda bunlar ağrı hiss edirlər. Önə əyilmək, nəsə qaldırmaq olduqca çətin olur. Disfiksasiyon mexanizmi qoşulanda bu insanlarda beldə görürsünüz bir əyirli hiss edirik, adamlar özünü düzəldə bilmir. Bir tərəfə əyilən zaman həmin tərəfdə daha çox ağrı olur, amma əks tərəfə görürsünüz ki, rahat əyilə bilirlər. İstənilən zaman oturub durmaq çox rahat olmur. Arxaya və önə bükülmə hərəkətləri çox məhdudlaşır. Və iltihabi ağrılar vardır. İltihabi ağrılarda əsas əlamət, əsas önə çıxan əlamət sakitlik vəziyyətində ağrıların çox olmasıdır. Bu insanlar əksinə uzananda, dincələndə ağrılar başlayırlar. Gecə ağrıları bunlarda başlayır. Bəzi insanlarda isə bu mexanizmlərin bir neçəsi eyni vaxtda müxtəlif səbəblərdən baş verə bilər. Ancaq bel ağrıları sırasında xalq arasında qırıca adı ilə yayılmış fəqərə diski yırtıqları olduqca əhəmiyyətli yerlərdən biridir. Bu günləri biz digər istiqamətlərdən yox, məhz fəqərə diski yırtıqlarından qısaca danışmaq istəyirik. Fəqərə diski yırtığı nədir? Ümumiyyətlə, bel
necə təşkil olunubdur, hansı strukturlardan ibarətdir anatomik olaraq? Əlbəttə ki, bir karkas vardır, burada onurğadan ibarətdir. Onurğanın müxtəlif qoruyucu, amortizasiya, hərəkət funksiyaları vardır. Bu əzəllərlə möhkəm sarınmışdır, möhkəm əzəllərlə. Bu, deməli, fəqərlərin, bel fəqərlərinin arasından sinirlər çıxır, bu nahiyədə ciddi damar kələfləri vardır və s. Və bu fəqərlər iki cürə bir-birlə birləşirlər. Bir fasiyet oynaqlar vasitəsilə, bir də fəqərə diskləri vasitəsilə. Fəqərə disklərinin özünün isə quruluşunda burada hialin lövbələr, fibroz, həlqə, pulpoz, nüvə bunlar vardır. Və bu fəqərə diskləri arasında gərginlik artdıqda, məsələn, normalda deyək ki, fəqərə diskinin amortizasiya imkanları, elastikliyi elə bir dərəcədədir ki, o üzərinə düşən yükü saxlayır. Amma müəyyən andan sonra bu disklərdə gedən degenerativ dəyişikliklər elastikliyin azalmasına gətirir çıxardır və üzərinə düşən yük ilə fəqərə diski müqaviməti arasında bir balans pozğunluğu yaranır və nəticədə fəqərə diskində bir cırılma baş verir. Və cırılma baş verdikdə pulpoz nüvənin axması baş verir və başlayır burada bir qabarıqlıq yaranmağa, hansı ki fəqərə diski dəliklərindən çıxan yerdə həmin deməli qabarma başlayır siniri sıxmağa və siniri sıxma nəticəsində ayağa yayılan müxtəlif ağrılarla biz rastlaşırıq. Və burada gördüyünüz kimi bir neçə şəkil vardır və aşağı ətrafların müxtəlif nahiyələrinə yayılan ağrıları görürük. Bunlar məhz hansı səviyyədə, hansı sinirin sıxılmasına bağlı olaraq, L3, L4, L5, S1 buna bağlı olaraq müxtəlif lokalizasiyalarda ağrılar baş verir. Və biraz da davam etdiyi bu proses ağrılara bəzi digər əlamətlər də qoşula bilir. Bu əlamətlər sırasında xüsusən ayağın gücünün azalması, ayaqda keymə, bir elektrik vurması kimi bir hissiyatlar, bəzən hərəkətin məhdudluğu, bütün bunlar onu göstərir ki, fəqərə diski artıq həmin nahiyyə cavabdeh olan siniri yetərincə sıxır və insanın da həyatına böyük məhdudiyyət törədir. Və bu durumda hansı müalicə üsulları vardır? Burada insan fikirləşir, hansı müalicə üsulları? Əlbəttə ki, bu günləri həkimlər çox sayılı üsullar təklif edir, biz televiziyadan, radioda müxtəlif üsullar eşidirik, kitablar müxtəlif üsullar yazılır. Bel ağrısı olduqca çətin bir problem olduğundan, tibb də yarandığı tarixdən bu problemin çözülməsi istiqamətində müxtəlif yeni üsulların axtarışındadır. Bu sırada bir sıra bizim tanıdığımız üsullar var. Dərmanlarla müalicə. Dərmanlarla müalicə əsasən 2-3 qrup preparatlara sökülür. İltihab əleyhinə preparatlar, əzələ spazmını götürən preparatlar, miyarlaksantlar deyilir, bəzi analgetiklər, ağrı kəsicilər vardır və digər köməkçi preparatlar. Amma bir sıra hallarda bunlar kömək edə bilmir. Onda nəyə müraciət edirik biz? Yanaşı olaraq fizioterapevtik proseduralar gərək olur. Bu proseduralar sırasında ultrasəs, tens, magnet, lazer və s. misal göstərmək olar. Bəs bu kömək eləmədikdə nə ortaya gəlir? Bəli, cərrahi müdaxilə, hamımızın bildiyimiz cərrahi müdaxilə diskin kəsilərək uzaqlaşdırılması, laminektomiya əməliyyatı və s. burada köməyə çatır. Ancaq biz qrup xəstələr vardır ki, bu qrup xəstələrdə cərrahi əməliyyata göstəriş yoxdur. Burada disk cırılması vardır, amma yetərincə burada həmin o yırtığın yerləşməsi, sıxması o dərəcədə deyil, amma ağrı verməyə artıq yetərlidir. Və yaxud cərrahi əməliyyata göstərişlər vardır ki, davamlı bir neçə ay bütün müalicələrə baxmayaraq keçməyən ağrılar, ayaqda davamlı keymələr, bir sıra çana orqanları funksiyalarının pozulması, bu göstərişlər yoxdursa nə etmək lazımdır? Və yaxud ikinci bir sual. Çox müxtəlif səbəblərdən xəstəyə cərrahi əməliyyat aparmaq mümkün olmadıqda, orqanizm imkan vermir. Və yaxud üçüncü bir sual, xəstəyə cərrahi əməliyyat da apardı və ağrıları yenə də var. Yəqin belə xəstələrə çox rast gəlmişsiniz, bir dəfə, iki dəfə əməliyyat olan xəstələr. Hətta bütün dünyada artıq məşhur olan yeni bir diaqnoz var, yeni bir xəstəlik adı var. Buna deyirlər ki, əməliyyatdan sonraki bel ağrıları, İngiliscəsi bunu failed back surgery olaraq gedir, uğursuz bel əməliyyatı. Amma biz buna uğursuz bel əməliyyat kim demirik? Mən hər zaman qeyd edirəm ki, bütün dünyada yaxşı neyrocərrahlar var, bizim ölkədə o cümlədən bu əməliyyatlar uğurlu keçir. Sadəcə bu əməliyyatların uğurluq faizi var. Bir sıra hallarda bunlardan sonra yenidən ağrılar başlaya bilər. Bu ağrıya səbəb əməliyyatdan sonraki çapıqlar ola bilir, əməliyyata yaxın bölgələrdəki patoloji dəyişikliklər və s. Bu ayrıca bir mövzudur. Və belə durumda biz nə etməliyik? Bu xəstə ağrıya-ağrıya gəzməlidirmi? Deməli,
tibb ortaya yeni bir üsul düşünüb qoymalıdır. Və bu üsul məhz müasir alqologiyanın ağrı təbabətinin ortaya qoyduğu radiofrekansla aparılan müalicə üsuludur. Üsulun mahiyyəti nədən ibarətdir? Burada bel ağrılarında bir sıra biz deməli üsullardan istifadə edə bilirik. Bu üsullar həm dəliklərə, birbaşa sinirlərin çıxdığı dəliklərə, foramenlərə müxtəlif inyeksiyaların olması, burada gördüyünüz kimi beldə olan patologiyalar, müxtəlif patologiyalarda giriş istiqamətlərimiz var. Bundan başqa arxa köşk ganglionlarının konkret bu misalda fəqərə diski yırtıqlarında arxa köşk ganglionlarının stimulyasiyası puls RF-lə, impulslu RF-lə stimulyasiyası, buna neyromodulyasiya da deyirik biz. Bundan başqa biz fasiyet oynaqlarda burada, digər ağrılarda yanaşı olaraq bir radiofrekansla denervasiya işləri görə bilərik. Amma konkret bu misalda bizə lazım olan transforamina olaraq bəzi inyeksiyaların olması və həmin sıxılmış, zədələnmiş sinirin neyromodulyasiya yolu ilə fəaliyyətinin bərpa olması. Bu proses necə keçir? Bu prosesi nə şəkildə aparmaq olur? Qeyd edək, burada gördüyünüz kimi burada ekranda magnetorezonans tomografiya MRT şəkili görünür. Fəqərə diski yırtığının burada hər iki pozisiyalarda biz bunu görürük. Sinirin sıxılmasını sıxılmış, sinir burada fərqləndirilmiş şəkildə göstərilmişdir. Bizim elektrod sinirə yaxınlaşmışdır gördüyünüz kimi. Bu bizim radiofrekans proseduridir. Ümumiyyətlə, prosesin mahiyyətini bilmək üçün radiofrekans haqqında qısaca məlumat verim ki, məhz bu sıxılmış sinirlərdə keçiricilik funksiyası pozulur və ağrının aparılmasını, ağrını hiss etdirən maddələrin axınına asan bir şərait yaradır. Həmin bu şəraitdə sinir getdikcə beynə artıq negativ informasiyalar verməyə başlayır və beyində də buna qarşı yaranan narahatçılıqlar həmin bu ağrı mexanizminin daha da dərinləşməsinə səbəb olur. Məhz bu radiofrekans üsulu ilə biz sinirin keçiriciliyini dəyişməyə nail oluruq və ağrını asanlaşdıran yox, ağrının qarşısını alan maddələrin ifrazı başlayır. Və foramenlə dəliklərdən sinir ətrafına yeritdiyimiz dərman maddələri isə bu sinirin ətrafındakı təzyiqi, sinirə olan sıxılmanı götürür. Və nəticədə sinirdən sıxılma götürüldü və orada olan maddələrin axınında bir dəyişiklik oldu və xəstədə qısa bir zamanda biz irəliləyişə sahib oluruq. Və proses necə baş verir, nə şəkildə aparılır? Burada biz foramendə olan təhlükəsiz nöqtələrə giririk. Bunun üçün biz istifadə edirik əsasən fluoroskopdan və ultrasəsin köməyindən. Ümumiyyətlə, fluoroskop imkan verir ki, bizə birbaşa həmin sinirin olduğu nahiyyə orientir əsasında daxil olaq. Və bundan başqa, bu proses təhlükəlidirmi, yoxsa yox? Əlbəttə ki, bu proses düzgün aparılarsa təhlükəsiz olur. Düzgün aparılması üçün bizim bir neçə qat kontrol üsullarımız var. Bunlardan biri, təbii ki, rentgendə biz fluoroskopla birbaşa hara getdiyimizi görürük, elektrodun hərəkətini izləyə bilirik. İkinci məsələ bizdə nədən ibarətdir? Biz stimulyatorla davamlı olaraq hərəki sinirlərə nə qədər yaxın olduğumuzu, hissi sinirlərdən nə qədər məsafədə olduğumuzu stimulyator bizə verir. Bu ikinci bir yoxlama üsuludur. Üçüncü bir yoxlama üsulunda biz kontrast maddədən istifadə edirik. Kontrast maddənin vurulması birbaşa sinir kökü boyu dərmanın yayılmasını şərtləndirir, göstərir və bundan əlavə həm də ki, biz görüntü olaraq da görürük ki, birbaşa biz burada damarlardan uzaqıq. Damarlardan uzaq olma prosesin olduqca təhlükəsiz şəkildə baş verməsinə imkan verir. Və bundan sonra test olaraq biz müəyyən dərman maddələri yeridib, həmin dərman maddələrinin təsirindən xəstənin ağrılarının azaldığını müşahidə edilir. Bu, onu göstərir ki, göstərilən yerə bizim təsirimiz artıq problemi həll edəcəkdir. Və burada gördüyünüz kimi biz ön planda və yan planda artıq foramenin içində olan elektrodumuzun şəkilini görürük. Bu, bizim klasik radiofrekans elektrodlardır. Bu şəkildə proses aparılır. Prosesin aparılması barədə qısaca deyim ki, proses ağrısız halda aparılır. Prosesdə narkoz istifadə olunmur, xəstə yatmır, heç bir kəsik yoxdur və bundan sonra xəstə klinikada cəmi bir saat nəzarətdə qaldıqdan sonra gündəlik həyatını davam edir.
Ve bu ne ile üstündü bu prosesin olması? Ağrısız, kesiksiz, narkotsuz prosedürden sonra pasiyentin heç bir demeli iş kabiliyetini itirmemesi elbette ki hem iş günlerini itmemesine sebep olur, hem hastanın gündelik hayatını normal şekilde devam etmesine sebep olur, hem de ki konforlu şekilde bu problemlerden azad olmasına getiri çıkardır. Ve bundan sonra hastalar artık rahat şekilde hayatına devam edebilir. Bu proses ne kadar kömək eləyə bilər? Elbette ki, bu suallar herkesi maraqlandırdığından bu sualı biz qoyuruq. Bu tipli müalicələr çok uzun müddət bir dəfəlik də problemdən sizleri qutara bilər. Ancak bundan sonra tabii ki, istəyir cərrahi əməliyyatdan sonra, istəyir bu müalicələrdən sonra, istəyir digər mütərəqqi üsullardan sonra xəstələrin mütləq bu ağrıları yaradan səbəblərlə mübarizə aparması lazım. Bunlar nelerdir? Davamlı olarak oturaq şəraitdə işləmək məsələləri, çalışmaq lazım ki, oturaq şəraitdə işləyən insanlar heç olmasa arada bir müəyyən fiziki hərəkətlər eləsinlər. Xüsusən yaxşı olar ki, bu hərəkətlər bel ağrılarına, onurğuya kömək edən hərəkətlər olsun. Davamlı olarak ağır işdə olan insanların işinin doğru təşkili lazımdır ki, müəyyən müddətdə onlar istirahat edə bilsinlər. Davamlı olarak küləkli şəraitdə olan insanlara mütləq doğru geyim lazımdır, doğru şəkildə o küləkdən qorunmaq lazımdır, bunlar lazımdır. Bundan əlavə məişət işləri ilə məşğul olan insanlara yükün doğru şəkildə qaldırılması məsələlərinə alışmaq lazımdır. Həkim məsləhəti ilə təbii ki, bunlar eləmək lazımdır. Çünki yükü elə şəkildə, elə bucaq altında insan qaldıra bilər ki, deyək bel fəqərlərinə düşən yük, məsəl üçün aparılan statistik bir göstəricini mən deyim, araşdırılan, tutaq ki, bir insan önə əyilərək 20 kilo yükü qaldırarsa, məhz 54-55 fəqərə arası diskə düşən təzyiq yarım tona qədər, 500 kiloya qədər olur. Təsəvvür edirsiniz ki, 25 dəfə bu artmışdır. Əlbəttə ki, müəyyən yaşa qədər həmin beldəki fəqərə diski buna dözür, elastikliyi cavab verir buna. Amma müəyyən yaş keçdisə, orada hər hansı bir səbəbdən elastiklik biraz azalmışsa, bu yük çoxdursa və bucaq da doğru deyilsə, əlbəttə ki, bu yük artıq o fəqərə diskinə təsir edəcək, o dözməyəcək və cırılacaqdır. Bu cırılma isə birbaşa zihnə baskı yaradacaqdır. Ona görə bel ağrıları ilə bağlı dünyada hətta bəzi ölkələrdə bel ağrı məktəbləri başlayıb inkişaf eləməyə. Çünki insanlar birinci növbədə doğru maariflənməlidirlər, doğru məlumatlar almalıdırlar ki, bu proseslər baş verməsin. İkinci isə bu proses artıq baş vermiş də bu veya digər səbəbdən bundan sonra necə etməli ki, həmin xəstəlik qayıtmasın, həmin ağrılar yaşanmasın. Çünki beldə biz bir fəqər arasında deyək ki, bu problemləri həll elədik. Amma biomexanikası pozulmuş onurğalarda digər fəqərlər də var, digər risklər də var. Burada da risklər ola bilər. Ona görə mənim tövsiyəm ondan ibarətdir ki, ümumiyyətlə maarifləndirici verilişlərə diqqətlə gələcəkdə də nəzər salmaq lazımdır və bundan əlavə həkimlərdən də çalışmaq lazımdır ki, bilavasitə bu sahədə deməli yetərincə informasiyası olan insanlardan, həkimlərdən düzgün informasiyaları almaq və normal gündəlik həyatımıza tətbiq eləmək lazımdır. Deyir, ən yaxşı müalicə xəstələnməməkdir. Birinci olaraq bu proseslə dost olaq, bu prosesin qarşısını alan bütün işləri görək. Əgər bunlar alınmadısa, biz Ankara Klinikası olaraq sizin xidmətinizdəyik. Burada bel ağrılarının həm olmaması üçün, həm baş vermiş də bunların müayinəsi və müalicəsi üçün bütün şəraitimiz var və bu günlərdə bu ağrıların müalicəsində dediyim kimi kəsiksiz, ağrısız, narkozsuz istifadə elədiyimiz ən mütərəqqi üsullardan biri radiofrekans üsulu vardır ki, bu üsulu biz dünyada tətbiq olunan ən aparıcı təcrübələri öyrənərək, ən aparıcı təcrübələri bölüşərək həyata keçiririk və bu günlərdə şükür ki, xəstələrimiz də bu işlərdən razıdır. Belə ağrıyanlar əgər varsa, bundan əziyyət çəkirsə, biz sizin xidmətinizdəyik.2009-cu ildən fəaliyyət göstərən Ankara Klinik insan sağlamlığını əsas tutaraq tibbin ən son nailiyyətlərini tətbiq etməklə keyfiyyətli, etibarlı və daha uyğun qiymətlərlə xidmət göstərmək məqsədi daşıyır. Terapiya, pediatriya, ginekologiya, urologiya, oftalmologiya, otolaringologiya, kardiologiya, nevrologiya, dermatologiya, endokrinologiya, vertebriologiya, stomatologiya, radiologiya, fizioterapiya, cərrahiyyə şöbələri və ağrı mərkəzi klinikanın əsasını təşkil edir. Klinikada mütəmadi olaraq münasib qiymətlərlə müxtəlif orqanların check-up proqramları və müayinəsi aparılır.